أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Hakk olan qiyamət. Nədir haqq olan qiyamət? Sən nə biləsən ki, nədir haqq olan qiyamət? Səmud və Ad tayfaları qəlbləri qorxuya salan qiyaməti yalan saydılar. Səmud tayfası qorxunc bir səslə məhv edildi. Ad tayfası isə hədsiz soyuq və şiddətli küləklə yox edildi. Allah onu 7 gecə, 8 gün fasilə vermədən onların üstündə əstirdi. Sən orada olsaydın, o tayfanı xurma ağacının yıxılmış çürük gövdələri kimi yerə sərilmiş görərdin. Sən onlardan qalan bir kimsəyə heç rast gəlmisənmi? Firon da, ondan əvvəlkilər də, alt-üst olmuş kəndlər də günah işlətmişdilər. Onlar öz Rəbbinin elçisinə asi oldular. O da onları şiddəti artan bir əzabla yaxaladı. Su aşıb daşdıqda, biz sizi üzən gəmidə daşıdıq. Sizə bir xatırlatma olsun və yadda saxlayan qulaqlar onu yadda saxlasın deyə belə etdik. Sur bircə dəfə üfürüləcəyi, yer və dağlar qaldırılıb bircə dəfə bir-birinə çırpılacağı zaman, həmin gün vaqiyə qopacaq. Göy yarılacaq və həmin gün o süst olacaqdır. Mələklər isə onun ətrafında olacaqlar. O gün sənin Rəbbinin ərşini 8 mələk daşıyacaqdır. O gün siz məhşərə gətiriləcəksiniz və heç bir sirriniz gizlədilməyəcəkdir. Kitabı sağ əlinə verilən deyəcəkdir. Budur, oxuyun kitabımı. Mən bilirdim ki, etdiklərimin hesabına qovuşacağam. O, xoşbəxt həyat sürəcəkdir. Uca bir cənnətdə, elə bir cənnətdə ki, onun meyvələri lap yaxınlıqda olacaqdır. Onlara keçmiş günlərdə etdiyiniz əməllərə görə nuşcanlıqla yeyin için deyiləcəkdir. Kitabı sol əlinə verilən kimsə isə deyəcəkdir. Kaş kitabım mənə verilməyəydi. Hesabımdan da xəbərim olmayıydı. Kaş ilk ölümüm həmişəlik olaydı. Var dövlətim məni əzabdan qurtarmadı. Hökmranlığım da məhv olub getdi. Mələklərə deyiləcək, onu yaxalayıb zəncirləyin. Sonra da cəhənnəmə atın. Onu uzunluğu 70 dirsək olan zəncirə vurun. Çünki o, böyük Allaha iman gətirmirdi. Heç kəsi kasıbı yedirtməyə rəğbətləndirmirdi. Bugün burada onun üçün bir dost tapılmaz. Qanlı irindən başqa yeməyi də yoxdur. Onu ancaq günahkarlar yiyər. And içirəm həm gördüklərinizə və həm də görmədiklərinizə. Bu, möhtərəm bir elçinin sözüdür. O, şair sözü deyildir. Necə də az inanırsınız. O, kahin sözü də deyildir. Necə də az düşünürsünüz. O, aləmlərin Rəbbi tərəfindən vəhy edilmişdir. Əgər Muhammed bəzi sözləri özündən uydurub bizə aid etsəydi, biz onu sağ əlindən yaxalayar, sonra da şah damarını kəsərdi. İçərinizdən heç kəs buna mane ola bilməzdi. Həqiqətən bu Qur'an müttəqilər üçün bir nəsihətdir. Aranızdan Qur'anı yalan sayanlar olduğunu da bilirik.
Həqiqətən bu, kafirlər üçün bir peşmançılıqdır. Sözsüz ki, bu Qur'an əsl həqiqətdir. Elə isə, böyük Rəbbinin adına təriflərdir.